Salam, Real İntervyu efirdədir. Tibb məhsələrində kadr potensialının gücləndirilməsindən danışacağıq və ümumiyyətlə kadr potensialının gücləndirilməsi istiqamətində həyata keçirilən işləri müzakirə edəcəyik. Studiyamızın qonaqlarını təqdim etmək istəyirəm. Kəmali Əliyeva, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi Monitoring Şöbəsinin aparıcı məsləhətçisi. Xoş gəlmişsiniz Kəmali xanım. Və Babək Tağızadə, xoş gəlmişsiniz. Təbibin tabeli məsələlərin kadr idarə etməsi şöbəsinin müdiri. Və icazənizlə elə Babək xanım, sizdən başlayaq. İlk sualımız məhz kadr çatışmazlığının aradan qaldırılması şəraitində və istiqamətində hazırda hansı addımların tərəf tərəfindən aparılmasıdır? Buyurun. Təşəkkür edirəm. Sualınız üçün qeyd etmək istəyirdim ki, tibbi xidmətin keyfiyyətinin yaxşılaşdırılması və əczətxananın təmin olunması istiqamətində görülən işlərin bir hissəsi olaraq kadr potensialının yüksəldilməsi və kadr çatışmazlığının aradan qaldırılması təbibin əsas prioritet məsələlərindəndir və bu istiqamətdə zəruri tədbirlər görülməkdədir. İlk öncə qeyd etmək istəyirdim ki, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi tərəfindən həyata keçirilən tibb məhsələrində ixtisası kadr çatışmazlığının aradan qaldırılmasına dair 2022-2024-cü ilə dair proqrama uyğun olaraq xarici təhsil almış həkim mütəxəssislərin tələb tabeli tibb məhsələrinə cəlb olması nəticəsində xarici təcrübənin, həmçinin müasir müayinə və müalicə metodlarının tibb məhsələrində tətbiqi və məhsələmizə çalışan yerli kadrlarla öyrədilməsi, həmçinin həkimlərin nəzəri və praktiki biliklərinin artmasına səbəb olmuşdur. Bundan əvvəl qeyd etmək istəyirdim ki, tibb məhsələrində olan kadr çatışmazlığının aradan qaldırılması məqsədi ilə tabeli tibb məhsələrində olan vakant tibbi və qeyri tibbi vakant vəzifələr mütəmadi olaraq təbibin internet səhifəsi üzərindən, həmçinin təbibin sosial şəbəkələrdə olan rəsmi hesabları üzərindən paylaşılır. Yəni, izləyə bilərlər bunu? Bəli, bəli. Vətəndaşlar sərbəst şəkildə həmin vakansiyalar barədə məlumat təqdim edə bilərlər və öz ixtisas birliklərinə uyğun olaraq müraciət edə bilərlər. Bundan başqa qeyd etmək istəyirdim ki, təbib müxtəlif dövlət qurumları və həmçinin müxtəlif təhsil məsələlərinin təşkil etdiyi əməkdaşlıq qarşılığında yaxından iştirak edir. Vətəndaşlarımızın təbib tabeliyində olan tibb məsələlərində işləmək, istəmək maraqları, müraciətləri çox olması bizi sevindirir. Bu bizim üçün çox müsbət göstərici olaraq biz bunu hesab edirik. Əlavə olaraq kadr çatışmazlığının aradan qaldırılması məqsədi ilə demək, rezidenturanı bitirən öz istiqam həkim mütəxəssislərin iş yerlərinə göndərməsi qaydasına uyğun olaraq hər il təbib tabeli tibb məhsələrində olan vakant həkim demək, vəzifələr barədə məlumatlar Azərbaycan Respublikası Səhiyyə Nazirliyinə təqdim olunmaqdadır. Təşəkkür edirik, Vabək müəllim. Kəmilə xanım, bax, xarici ölkələrdə təhsil almış həkim mütəxəssislərə həvəsləndirici əlavələr verilir. Yəni, bax, bu hansı qaydada icra olunur? İcbari Tibbi Sığorta Dövlət Agentliyi İdarə Heyətinin 2021-ci il 10 dekabr 43 nömrəli qərarını əsas tutaraq, xaricdə tibb məsələlərində kadr çatışmazlığının aradan qaldırılmasına dair 2022-2024-cü illəri əhatə edən proqram təsdiq etmişdir. Bu proqramın özünə məxsus qaydaları vardır ki, bu qaydalardan ilk öncə mən proqramın məqsədləri haqqında məlumat vermək istəyərdim. Proqramın məqsədi ilk növbədə tibb məsələlərində kadr çatışmazlığının aradan qaldırılması. Digər məqsəd isə İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin öncəliyi hesab olunan vətəndaş məmnuniyyətinin əlçatanlığını təmin etmək üçün vətəndaşa sığorta çərçivəsində göstərilən xidmətlərin yüksək səviyyədə keyfiyyətinin artırılması və onların daha geniş miqyasda vətəndaşlara çatdırılmasıdır. Və proqrama cəlb olunan həkimlər xaricdə təhsil almış həkimlərdir. Yəni, bu proqramın ilk növbədə onlar əmək müqaviləsi ilə tibb müəssisəsinə işə götürülür. Sonra onlar həmin tibb müəssisəsinin rəhbərinin müşayiət məktubu ilə yenə İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin 2022-ci il
6 saylı qərarına əsas götürülərək xaricdə təhsil almış həkim mütəxəssislərin əlavə əlavələrinin ödənilməsinin tətbiq edilməsinin qiymətləndirilməsinə dair komissiya tərəfindən rəy alaraq, onlar komissiya tərəfindən təsdiqlənərək həmin tibb müəssisələrində proqrama cəlb olunaraq fəaliyyətlərini davam etdirirlər. Proqrama cəlb edilən həkimlərin ümumiyyətlə maliyyələşməsinə mən keçsəm, maliyyələşməsi icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin fondun büdcəsi hesabına aparılır. Fondun büdcəsi hesabına? Bəli, fondun büdcəsi hesabına aparılır və orada onlara ümumiyyətlə bu proqrama cəlb edilmiş həkimlər müxtəlif profilli həkimlərdir. Yəni, hər profildə vardır. İstər cərraq, ginekoloq, kardiyoloq, nevroloq, yəni hər sahədə, həm pediatrik, həm terapevtik sahələrdə bizim həkimlərimiz var ki, bu həkimlər bu proqrama cəlb edilmişdir. Bu proqrama cəlb edilmiş həkimlərin öz məvacibləri, yəni ki, aylıq əmək haqları, bu həvəsləndirici əlavə, biz bunu qeyd edirik, bu həvəsləndirici əlavə müxtəlifdir. Nə mənada? Cərrahi və radioloji xidmətlərdə bu 6500 manat, terapevtik və pediatrik xidmətlərdə, yəni terapevtika digər ixtisaslarda aiddir, həmin o xidmətlərdə bu 5000 manat nəzərdə tutulmuşdur və bu formada da ödənilməyə davam edir. Davam edir, aha. Bəli. Proqramda ümumiyyətlə proqramı cəlb olunmuş həkimlər nəinki tibb müəssisələrində tibbi xidmətlərin vətəndaşlara göstərilməsi, yəni yüksək keyfiyyətin artırılması ilə deyil, həmçinin öz nəzəri və praktik biliklərinin həmin işlədikləri tibb müəssisəsində işləyən yerli həkimlərə, həmçinin onlara təhkim olunmuş assistentlər və rezidentlərə, o tibb müəssisəsində çalışan bizim cavan həkimlərimiz rezidentlərlə də bölüşməsi, onların müasir avadanlıqlarla işləməsi, müasir metodlarla müalicə üsullarının xaricdə öyrənilməsinin tətbiqi həmçinin həmin o həkimlərlə də bölüşülür, onlarla tez-tez müzakirələr aparılır və bu proqrama cəlb edilən həkimlər nəinki Bakının tibb müəssisələrində, çünki biz bilirik ki, regionlarda da bizdə ciddi kadr çatışmazlığı var və onlar həmçinin də regionlarda təmin olunmuşdur ki, regionlara göndərilmişdir ki, proqrama cəlb olunub, onlar həm Bakının tibb müəssisələrində, həm də regionlarda çalışırlar. Bax, elə Kəmərə xanım, mən istəyirdim ki, eləsində davam edək. Bax, bu proqram haqqında ətraflı məlumat verdiniz. Bəs, bax, bu mütəxəssislərin göstərdiyi xidmətlər, onlar bir monitoring səviyyəsində araşdırılırmı? Əlbəttə ki, bəli, monitoring səviyyəsində araşdırılır. Çünki həmin o proqramın qaydalarından biri də monitoringin həyata keçirilməsidir. Monitoringdə idarə heyətinin sədrinin əmri ilə işçi qrupu yaradılır, monitoring komissiyası. Həmin o yaradılmışdır. Həmin o monitoring komissiyası monitoring qaydalarına əsasən tibb müəssisələrində uzmanların 6 aylıq fəaliyyəti nəzərdə tutulmuşdur. 6 aylıq fəaliyyəti biz dedikdə bunlar rəsmi şəkildə qəbul olunmuş qaydalar üzərindən aparılır. Bu qaydalar hansılardır? Bu qaydalardan biz ilk öncə tibb müəssisəsinin rəhbərliyindən müəyyən bal sistemi ilə həmin həkim mütəxəssisi qiymətləndirilməsini istəyirik. Həmin müəssisədə onun həm tibbi xidmətin göstərilməsi ilə əlaqəli, həm də iş fəaliyyəti, nizam-intizam qaydaları ilə əlaqəli olan bir bal sistemi olur ki, ilk növbədə o tələb olunur. Digər artıq işçi qrup, monitoring komissiyası artıq öz qaydalarını tətbiq edir həmin müəssisədəki uzmanların, o həmin deməli həkim mütəxəssislərin 6 ay ərzində sayca göstərdikləri tibb xidmətlərinin statistikası tələb olunur. Bu statistik hesabat hər profil üzrə fərqlidir. Məsələn, ola bilər ki, biz cərrahda əməliyyat saylarını müəyyən qaydada saylar tələb olunur. Terapevtik xidmətlərdə də yenə həmin xidmətlər tələb olunur və eyni say, eyni bununla yanaşı biz artıq onların 6 ay ərzində nəinki öyrəndiklərinin tətbiqi, həmçinin özlərinin inkişafı ilə bağlı konfranslarda iştirakıdır, çıxışlarıdır, öz bilik və bacarıqlarının bölüşülməsidir. Bunlar üzərindən araşdırmalar aparılır və vətəndaş məmnuniyyəti. Öncədə qeyd etdiyim kimi 70% vətəndaş məmnuniyyətinin ölçülməsi də xüsusi nəzərə alınır. Aha, və ümumiyyətlə, çox üzr istəyirəm, onu da qeyd edim ki, nəticələr də idarə heyətinə məruzə edilir və həmin o nəticələr ondan sonra təbibə və komissiyaya təqdim olunur. Babək mənim, işçi heyətinin peşəkar bilik və bacarıqlarının artırılması istiqamətində hansı tədbirlər görülür tərəfindən?
Təbib tabeli məsələdə çalışan mütəxəssislərin bilik bacarıqlarının peşəkar səviyyəsinin artırılması və bilik bacarıqlarının təkmilləşməsi məqsədi ilə müxtəlif təlimlərə və kurslara cəlb olunub. Bu təlimlər həm ölkə daxili, həm ölkə xaricində həyata keçirilir. Bunlara misal olaraq cari ilin iyun ayında Koreya Beynəlxalq Əməkdaşlıq Agentliyi tərəfindən həyata keçirilən demək, infeksiya yox, xəstənin qarşısını almasına dair 2022-2024-cü illərə dair proqrama cəlb olunmuşdur tabi məsələn həkim mütəxəssisləri. Bu tədbir demək, Koreya Respublikasının Daegu şəhərində Yeongnam Universitetində həyata keçirilmişdir. Bu proqram çərçivəsində bizim həkim mütəxəssislərimiz Koreya Respublikasının yoluxucu xəstəliklərə qarşı mübarizədə tətbiq etdiyi yenilikləri öyrənmiş. Bundan əlavə infeksiyaların profilaktikası və infeksion nəzarət sistemini ilə bağlı məlumatlar əldə etmiş. Həmçinin yeni metodların tətbiqinə dair təlimatlarda iştirak etmişlər. Növbəti belə proqram olaraq Türkiyə Respublikasının Ankara Universiteti ilə birgə keçirilən layihəsini qeyd etmək istərdim. Bu layihədə tədbirin tabeliyində olan müəssisələrin rəhbərlərinin iştirakı təmin edilmişdir. Bu proqram, bu təlim zamanı iştirakçılara idarəçilik və liderlik bacarıqlarının inkişaf etdirilməsi, həmçinin tibbi avadanlıqların idarə edilməsi, insan resurslarının idarə edilməsi, deməli, səhiyyə informasiya sistemləri barədə səhiyyə sistemlərinin idarə edilməsi, daha sonra sığorta və xəstəxana münasibətləri və digər profillər üzrə təlimlər keçirilmişdir. Daha sonra qeyd etmək istərdim ki, təbib ölkədə ilk dəfə olaraq demək, dünyadakı Azərbaycan təbiblərinin simpozumunu təşkil etmişdir. Bu simpozumun əsas məqsədi belə deyək, xaricdə dünyanın müxtəlif ölkələrində yaşayan və çalışan Azərbaycanlı həkim mütəxəssislərimizin demək, dünyada bu səhiyyə sahəsində olan yenilikləri paylaşmaq, yerli mütəxəssislərlə məlumat mübadiləsini həyata keçirmək, həmçinin xaricdə yaşayan həkim mütəxəssislərin milli səhiyyə sistemində belə deyək, milli səhiyyənin inkişafı istiqamətində aparılan tədbirlərlə tanış olması və öz töhfəsini vermək məqsədi daşımışdır. Bu tədbirdə dünyanın ondan çox ölkəsində çalışan və yaşayan Azərbaycanın həkim mütəxəssislər iştirak etmişdir. Bəs Babək müəllim, bax bu kadr potensialının gücləndirilməsi istiqamətində hər hansı təhsil məsələsi ilə əməkdaşlıq edilirmi? Yəni siz əslində qismən də olsa bu suala cavab verdiniz, amma istərdik daha ətraflı şəkildə o təhsil məsələləri ilə əməkdaşlıq planı və həyata keçirilmişlər barədə məlumat biləsiniz. Bəli, əlbəttə ki, təbib həm dövlət, həm özəl təlim və təhsil məsələlərə qarşı sıx əməkdaşlıqdadır. Buna misal olaraq təbibin Azərbaycan Tibb Universiteti ilə birgə layihəsi barədə məlumat vermək istərdim. Qeyd edim ki, bu layihə çərçivəsində Tibb Universitetinin yuxarı kurs tələbələri təbib tərəfindən təlimlərə cəlb edilmiş və bu təlimi uğurla başa vuran 132 tələbə təbib tabeli tibb məsələlərində müvafiq işdən təmin olunmuşlar. Bu layihənin məqsədi tələbələrin illər boyunca belə deyək, qazandıqları bilik və bacarıqlarının praktikada tətbiq etməyə imkan yaratmışdır və qeyd edim ki, bu proyektin cari ilə də həyata keçirilməsini nəzərdə tutulub və əlavə olaraq qeyd etmək istərdim ki, təbib deməli, tibb sahəsində olan könüllülük fəaliyyətini inkişaf etdirmək, həmçinin gənclərin erkən əmək fəaliyyətinə cəlb olması nəticəsində klinik bacarıqların yüksəldilməsi, həmçinin icbari tibbi sığorta sistemi və onun tətbiqini mənimsəmək, öyrənmək məqsədi ilə deməli,
Tibb Universitetinin İctimai Səhiyyə Fakültəsi üzrə təhsil alan və regionlarda olan bizdə deməli tibb kollecilərin tələbələrini könüllü proqramına cəlb etmişdik. Onlara deməli icbari sığortanın tətbiqi, ixtisası tibbi yardımın təşkili məqsədi ilə göndərişlərin verilməsi və tənzimlənməsi, həmçinin etik davranış qaydaları üzrə müxtəlif təlimlərə keçirilmişdir. Kəmərə xan, müəssisə rəhbərinin yeni standartlara uyğun idarə etmə proqramları, yəni uyğun idarə etmə proqramlarına belə deyək, alışması və onun inkişafı üçün bax, icbari sığorta üzrə dövlət agentliyi tərəfindən hansı işlər görülür? Babək müəllim də öz çıxışında qeyd elədi onu. İcbari tibbi sığorta dövlət agentliyinin bir proqramı da var, təlim proqramı. Aha. Bu, xəstəxanaların idarə edilməsi ilə əlaqəlidir ki, bu xəstəxanaların idarə edilməsi Ankara Universiteti ilə İcbari Tibbi Sığorta Üzrə Dövlət Agentliyi arasında imzalanmış müqavilə əsasən həyata keçirilir və burada müəssisə rəhbərlərinin bu Ankara Universitetində biliklərə yiyələnməsi, 11 günlük təlimdən ibarətdir ki, bu təlim, yəni bu təlimdə artıq onlar xəstəxananın yeni metodlara idarə olunması, dünya standartlarına uyğun idarə olunması. Burada nəinki həm istər mühasibatlıqdan tutmuş insan resurslarının idarə edilməsinə kimi, yəni bütün süni intellektə kimi, yəni qeydiyyat işinin müasir yönətilməsinə kimi, hamısı bunlar tədris olunur. Aha. Bundan əlavə xəstəxanalarda, yəni cərrahi blokdan başlayaraq, bütün terapevtik bloklara kimi, pediatrik bloklara kimi, onlarda iş prinsipinin qurulması, xəstə qəbulu, xəstənin yəni yerləşdirilməsi, yəni bunlar hamısı, hətta sterilizasiya kimi bütün bu hamısı bu təlimdə xəstəxana rəhbərlərinə bu bir proqram kimi çatdırılır. Ümumiyyətlə bundan başqa İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi istər indi, istər COVID dönəmində, istər COVID-dən sonra xəstəxana idarə edilməsi istiqamətində bir çox təlimlər təşkil etmişdir. Həm agentliyin əməkdaşlarını, həm tibb müəssisələrində çalışan həm rəhbərləri, həm həkimləri bu istiqamətdə bir çox təlimlərə cəlb etmişdir və bu təlimlərin də aparılması üzərində işlər davam etdirilir. Təşəkkür edirəm. Siz sağ olun. Və əlavə, 10-cu sualımı sizə ünvanlayıram və bilişim vaxtının 5-in bitməsinə çox az qalıb. Çalışmanın, yəni əmək fəaliyyətinin yaş həddinə çatmış həkimlərlə bağlı hansı tədbirlər görülür? Qeyd etmək istəyirdim ki, tələb tabeyində olan tibb müəssisəsində çalışan və çalışma yaş həddinə çatmış işçilərə əmək münasibətləri Azərbaycan Respublikasının əmək məcəlləsinə əsasən tənzimlənir. Əlavə olaraq bildirmək istəyirəm ki, əmək məcəlləsinə əsasən dövlət büdcəsi maliyyə işlənən müəssisələrdə çalışma yaş həddinə çatmış işçinin həmin müəssisədə çalışma müddətinin uzadılması həmin müəssisə rəhbərinin müvafiq qərarına əsasən və hər dəfə birdən çox olmamaq uzadıla bilər. Qeyd edim ki, tələb tabeli müəssisədə çalışma yaş həddinə çatmış işçilərin əmək müqavilələrinin müddəti uzadılarkən, demək, qüvvədə olan qanunvericinin tələbləri, həmçinin müvafiq vəzifə üzrə işə qəbul müraciətlərinin sayı, həmçinin həmin müəssisədə həmin ixtisas üzrə çalışan işçilərin sayı və çalışma yaş həddinə çatmış işçinin səhhəti və belə deyək, fizioloji vəziyyəti nəzərə almaqla həyata keçirilir. Əlavə olaraq qeyd etmək istəyirdim ki, çalışma yaş həddinə çatmış əməkdaşlara, Bakı Yaşayış Məhsələdə çalışma yaş həddinə çatmış əməkdaşlara bölgəmizdə olan boş vakant yerlər üzrə iş qəbulla bağlı təklif olunub. Təşəkkür edirik. Əməkdaşlara təşəkkür edirik. Kəmalə xanım, studiyamıza gəldiyinizə və suallarınızı cavablandırdığınıza görə minnətdarıq. Bir daha qeyd edirik ki, tibb müəssisələrində kadr potensialının gücləndirilməsini müzakirə edirdik və studiyamızın qonaqlarını bir daha xatırladıram. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin monitoring şöbəsinin aparıcı məsləhətçisi Kəmal Əliyeva və təbibin tabeli müəssisələrin kadr idarə etmə şöbəsinin müdiri Babək Tağızadə. Salamat qalın.